görmek istəyirsinizsə, videonu beğenin ve en esası kanala abone olun. Salam değerli izleyiciler, hoş gördük her birinizi. Novosibirskdən Azərbaycanıma salamlar olsun. Biraz idman yemek lazımdır ki, fiziki işlerle de məşğul olmaq lazımdır dostlar. Bərdədə də belə şeylər var çıxış. Yoruz adam. Burada üye hem kol hareket edir, hem kılsa. Güzel. Şaş perdede de böyle şeyler olaydı. Tutsa hareket edilir burada da. Yağışlı bir yağma istiyor dostlar. Burada turnikti ama bir de içi yıllar varmış ya. Kalkamıyorum. 84 kiloyam. Hara kalkabilirim. Kaba 15 tanesi çekinirdim. Fizik işle məşğul olmamışam ki, həqiqətən deyirəm, qabaq turnikdə 15 dəfə çəkinə bilirdim. Ondan sonra hardasa bir 5 kilometr qaçırdım, dayanmadan bir nəfəsə. Amma indi həm yaş öz işini görür, həm də çox fizik işle məşğul olmuruq ona görə. Gözəl yerlər var, gözəl gəzməli yerlər var. Rusiyanın həqiqətən. Birincisi Rusiyanın birincisi qanuna riayət eləməyinə əksən deyirəm. Çox gözəl qanun, qayda. Yəni adi hardasa bir yerdə siqaret çəkirsən, o kötüyün yerə qoymurlar belə atmağa. Hamısı kül qabları var, orada atılmalıdır. Zibil qabları. Və peşəxodda mən çox gözəl, yəni bəyənirəm buranın bu işlərin. Peşəxodda belə heç kim qırmızıda addımın belə qoymur peşəxoda. Gərək yaşıl işıq yana sonra keçəsən. Amma Bərdədə yəni peşəxod sayan yoxdur. Azərbaycanda kaş Rusiyada olan qanunun düzgünlüyünün 5-də bircə faiz Azərbaycanda olaydı. Yani bizim Azərbaycan milləti kimi də gözəl millət heç bir dünyada yoxdur. Həqiqətən deyirəm, yani vətənpərvər, qeyrətli, namuslu, ondan sonra bir-birinə hörmət qoyan, yani millət heç arada ola bilməz. Bizim millətdən heç arada yoxdur. Mən arzu edirəm ki, bu Rusiyada olan bu bəzi qanunlar
Azərbaycanda da olsun. Azərbaycanda baxı, bəzi qanunlar olsa, bugünkü gündə azərbaycanlılar Rusiyada olmaz. Azərbaycan göl yağızında üzər. Mən bunu gəldim, burada gördüm. Allah xalqımızı var eləsin, Allah birliyimizi əlimizdən almasın. Gözəl birliyimiz var, gözəl xalqımız var, gözəl millətimiz var. Allah hər birini qorusun. Rusiyanın hangisi bir bölgəsində olsaq, yəni orada dostlarımız var, qardaşlarımız var, Allah canlarını sağ eləsin. Hangisi biriylə gedib görüşürsən, adamdan tərəzini öldürür. Yəni bu bizim millətdə var. Bizim millətin bu işinə heç bir millət satıra bilməz. Və sonunda bir şey vurğulayım. Gözəl izləyicilər. Mən xahiş edirəm. Bizim kommentariyamızda Ətrabə bacımız yazıbdır. Elə Ətrabə bacı, çox düz yazmışsınız. Necə bizim qazi qardaşımıza yardım yığılır. 2 gündür ki ona pul gəlmir. Niyə göndərmişsiniz? Axı o vətən uğrunda gedib canımı qoyub. Bu günlərim, yəni dildə deməklə deyir ki, biz canımız da qurban ona. Yox, canımızı qurban eləməyək. Elə adama bir 500 rubul, 1000 rubul, 5 manat, 1 manat ataq. Qoy o qazi qardaşımız bizdən ötəri canın qoyub. Bizdən azından heç olmasa 5-3 manatımızdan keçə bilək. Çünki onun bu yaxınlarda övladı gələcək dünyaya. O uşağın da haqqı var axı, gözəl yeyə, gözəl içə, gözəl danışa, gözəl şəraitdə yaşaya. Mən xahiş edirəm, mənim gözəl Azərbaycanımdan, fərqi yoxdur, bölmürəm. Azərbaycanın harası olur olsun, qazisi də hamısı bizim öz qazimizdir. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Heç bir bölgəni bölmürəm. Azərbaycanlı olaraq hər birinizdən xahiş edirəm ki, qazi qardaşımızın yarasına gəlin, mərhəm olalım. Gəlin o qardaşımıza kömək eləyəyin. Heç kim 5-3 manat ilə çasıb düşəsi deyil. Siz göndərin ki, Allah da sizə var dövlət çox versin. Çox sağ olun, öpürəm hər birinizi. Olsun mənim gözəl Azərbaycanıma.